Əziz dostlar, kanalımıza abunə olun, orada like işarəsi var, onu tıklayın ki, daha çox insan eşitsin. Təbriz bizi eşidir. YouTube'u bağlasalar da İranda, digər sosial şəbəkələri bağlasalar da, bütün Urmiyada da, Ərdəbildə də, Reydə də, Rəşdə də, bütün qədim Azərbaycan şəhərlərində burada danışılanlar eşidilir. Və bugün milli düşüncəmizin qalxınması o qədər iti yüksəlişlə bugün inkişaf edir ki, hər bir Azərbaycan türkü müstəqillik və azadlıq uğrunda düşünür və mübarizə də aparır. Və bu mübarizənin sonu mütləq bütöv Azərbaycanla bitəcək. Mütləq bütöv Azərbaycanla bitəcək, çünki bu millət dünyanın ən tərəqqipərvər və ən düşüncəli millətlərindən biridir. Buradan Təbrizə salamımız var. Can Təbrizə, Azərbaycanın qədim paytaxtına bütün qurduğumuz, bax bu, min il ərzində qurduğumuz bütün dövlətlər, bütün imperiyalar, Atabəylərdən tutmuş, Elxanilərdən tutmuş, Əfşarilərdən, Qacarlılardan, Səlcuqlulardan, Uzun Həsənin qurduğu dövlət, yəni Ağ qoyunlar, Qara qoyunlar və s. və s. bütün o dövlətlər dövlətçilik ənənəsinin burada bariz nümunəsidir. Biz dövlətçi xalqıq və bütün dünyaya da Böyük Atatürk demişkən barış, sülh istəyərik. İstəyərik ki, yurtda sülh olsun, cahanda, dünyada sülh olsun. Təşəkkürlər, Tanrı sizi qorusun.